hədislə başlayım. Gör necə dəyişib dövrü zəmanə, bayquş da meylədir bu dağa indi. Bülbüllər oxumur, güllər naxoşdur, deyin necə dözüm bu dağa indi. Məzar gördüm, sahib durmur kimsənə, qulağıma bir səs gəldi, kimsən, kim verib bu ixtiyarı, kim sənə, sahiblik edirsən, bu dağa indim. Ay mansız, məzhəb axtar, din ara, alça soldu, gəl əl uzat, din ara. Nə va, bülbül satılıbdır din ara, qarğalar olubdur, budur, ağa indi. Çoxdandır yol gəlirəm, daha gücüm yox mənim. Bu yolda tələsirəm, güc almağa gedirəm. Dayanmaq istəyirəm vüqarlı zirvələr tək, yollar məni yormasın, ucalmağa gedirəm. Bu yolun yolçusuyam, ay elim, obam mənim. O zirvədə uyuyur lap ulu babam mənim. Başımda kələğayım, çiynimdə əbam mənim. Əzəmətli dağlardan güc almağa gedirəm. Başım üstə mələhlər, mənzilim övliya, pir. Ayağım altı torpaq, dört yanım möcüzə, sir. Üstü yaşıl əlalvan, altı qızıl, altı dür. Mən dünyanın dərvişi, bac almağa gedirəm.